Hamınızı salam kanalıma, videoma xoş gəlmisiniz. Bugün sizinlə bir yerdə çəkdiyim şəkillərə baxırıq. Telefonun güclə sabitlədikdən sonra artıq şəkillərə baxmağa başlaya bilərik. Başladım. Tarix yazmışam, hətta saatı da yazmışam. Amma qurtardığım günü belə düzgün yazmamışam. İsə gəlin şəkillərə başlayaq. İlk öncə belə bir şəkil qarşılayır. Bu burun çox qəşəngdir. Yəni də gözdə bir o qədər də qəşəngdir. Məncə burada da nəsə çəkməliydim. Yəni burası boş qalıb, ona görə də biraz pisdir. Sadəcə şəkilləri göstərəcəm. Bəzilərində hətta çox bu tərəfdə çox yazılar var idi deyə göstərmədim. Burada belə müzik çalar kimi bir şey eləmişəm. Elini belə elini tutarım mahnısına. Qəşəngdir, pis deyil. Deyil, pis deyil. Sonra burada belə çox həddən artıq çox qarışıq bir şəkil. Sonra bura belə mahnı yazmışam. Bura sıxıldım, bilmədim nə olsa. Axı belə eləmişəm. Qəşəng pis deyil. Yəni sadədir, bir şəkil deyil, şəkil kimi sayılmaz. Mən şeyi göstərmədim. Bu tərəfdə bir dənə şəkil var idi. Tapdım. Bu yazlardan sonra ilk şəklimdir. Yəni çox qəşəngdir də. Yəni həddən artıq çox qəşəngdir. Burada da belə iyrənc şəkil var. Burada şəkil çəkmək denemişəm. Yəni pis olub burada ümumiyyətlə hamısı. Neyse, qayıtdıq bura tezdən. Sonra belə bir neçə karakteri var. Məncə çox qəşəng alınıb. Ümumiyyətlə bu ağ karandaşlar. Netdəmir. Neyse. Ağ karandaş dedim. Ağ rüçkanla getdiyim yer. Çox qəşəngdir. Kölgəsidadır. Çox qəşəng alınıb. Sonra ben Pinterest'ten baxdım. Dude kimi şəkillər. Dude ilə yazılır. Burada yazarım. Onlardan çəkmişəm. Belə çoxlu. Həmişə mən böyle 2 vərəyin bir səhifəsində şəkil çəkirəm. Nadir hallarda 2 səhifəsində şəkil çəkirəm. Daşıda bilmədim amma olsun. Süzməyə başa düşərsiniz. Burada da belə tatlış ola deyə fikir bildirmişəm. Qəşəngdir yəni. Həqiqi tatlışdır. Amma bax bu şəkil deyirəm, nadir hallarda belə iki tərəfdə şəkil çəkirəm. Bax bu şəkildə ölürəndə bir qəşəngdir buradakı güllər yəni. Bu əli də qəşəng çəkmişəm. Sonra belə strawberry milk olan bir şey, temalı bir şey çəkmişəm. Yəni qəşəng olub, pis deyil, belə gözəl abu havası var. Mənə də xoşum gəlir. Sonra ses gəldi. Neyse. Sonra sinif yoldaşımın çox qəşəng şəkillər var burada. Yəni sinif yoldaşım rəssamdır deyə bilərəm hətta. Burada adını gizlətmişəm. Bu hissədə yazmışam. Əlimi qoyduğum hissədə. Yəni video düşməsin. Bəlkə istəməz deyə gizlətmişəm adını. Sonra həmin sinif yoldaşımın gözəl şəkli. Və yenə də həmin sinif yoldaşımın gözəl şəkli var burada. Çox qəşəngdir, çox müqdür. Bundan da yəni 5 saniyədə zat çəkib heç uğraşmayıb. Uğraşanda bir çox qəşəng olur da şəkilləri anlatamam. Sonra burada Beşiktaş var. Əlbəttə ki Beşiktaşlıyıq. Sonra belə nəsə çəkmişəm. Kəpənəyə bax. Burada yazı yazmışam. Ona görə bağlamışam. Şam. Bu nədir? Göbələk çəkmişəm. Sonra kəpənək nə əlaqə? Kəpənək çəkmişəm burada. Neysə, boş şeydir. Ümumiyyətlə, yəni bu dəftərdə çox artıq şəkil var və 5 saniyədə çəkdiyim şəkillərdir demək olar ki. Amma buna uğraşmışam, hətta bunun videosunu belə çəkmişəm shorts olaraq. Yəni bu çox qəşəngdir belə. Abu havası çox qəşəngdir. Burada belə şəkil var. Burada çox gözəl oldu yazmışam. Boş qalmasın deyə. Bu niyə belə bulanıq çəkir? Cəm nə var? Yaxınlaşdırdım. Çox qəşəng oldu. Belə də çox yaxın olur deyə 05-dən çəkirəm. Neysə, burada belə Halloween. Heç o sözü də düzgün yazmamışam yuxarıda. Halloween-a aid şəkil çəkmişəm Ruçkanla tənəffüsdə dərsdə çəkmişdim. Çox qəşəngdir məncə. Sonra iç səsi eşitdim. Neysə. Sonra burada belə sinif yoldaşım və ən yaxın dostumla olan bir qrupumuz var. Belə deyim, ən yaxın dostlarımla birinə olan qrupumuz var və qrupumuzun adını buraya yazmışam. Burada da ulduz şəkli var. Bax bu şəkil var ha, çox qəşəngdir də yəni. Pinterest'te görmüşdüm yenə. Çox qəşəngdir. Anlatamam. Yəni çox qəşəng. Eləyim. Belə detaylar zaten çox qəşəngdir. Burada da qatma qarışıq bir şey çəkmişəm. Böyle bir şey. 5 dəqiqə, 6 dəqiqə vaxtımı alar deyə düşünürəm bu şəkil. Sonra belə dodlar çəkmişəm. Sanırım dud deyirəm. Dud. Sadəcə dud. Dudu deyil. Dud deyə demirəm. Dud deyirəm. Çünki dud. Nə bilim. Axı da. Belə çox qəribə bir şeydir. Niyə çəkmişəm heç özüm də bilmirəm. Boş qalmasın deyə çəkdim. Evə gəldim.
Çünki mama gibi bayra çıxdı. Neysə, burada belə şəkil var. Çox qatma qarışıq bir şeydir. Heç özümdə xoşum gəlmir. Amma bir də bu gözlərdən xoşum gəldi. Все. Bir də bu. Tordan xoşum gəldi. Hər şəkildə deyəsən belə yaxından göstərməliyəm. Çünki uzaqdan çəkəndə kalite sıfır olur da, bərbad olur. Əlimlə çəkməyə qərar verdim. Çünki niyə olmasın. Sonra burada belə çox tatlış, bəs mən Hello Kitty şəkil var. Sonra burada söz yazmışam. Neysə. Belə məncə çox şirin və qəşəngdir. Yəni də anlatamam. Çox şirindir. Yenə bunu da şeydən görmüşdüm, Pinterestdən. Bunu da Pinterestdən görmüşdüm. Nə alaka? Yenə də Twin Stars qrupun adı. Sonra burada nəsə yazmışam, heç özüm də bilmirəm. Sonra bu çox şirindir. Yəni də çox qəşəngdir. Sonra belə şəkil çəkmişəm. Üstündə qalmayaq bunun. Sonra belə şəkil çəkmişəm. Yəni qəribədir, amma qəşəngdir. Çünki uğraşmışam. Səhv oldu, silə bilmədim. Çünki anında dəqiqəsində rəngləmişdim. Sonra belə bir qəşəng şəkil var və yanında belə bir iyrənc şəkil var. Mən qaşı da çəkə bilmirəm bu arada. Yəni göz çəkirəm, çox qəşəng çəkirəm, amma qaşı yox. Bu da pis deyil əslində. O qədər də pis deyil, amma çox xoşuma gəlmədi. Bilmirəm niyə. Qəribə görsənir. Sonra o möhtəşəm şəkilə gəldik. Yəni bu çox qəşəng şəkildir. Onun üzərinə 100 falan. Markadır. Neysə. Çox qəşəngdir. Sonra belə bir şəkil. Qılınc, balaca qılınclar olur ya, adı yadımdan çıxdı. Ondan sonra bu bilmirəm nədirsə. Çəkmişəm axı. Həmişə kimi Pinterestdən görmüşəm. Sonra bu çox qəşəngdir. Yəni də elə bir ki Pinterestdən hissə gördüyüm şəkilləri belə bütün birləşdirib çox qəşəng edirəm. Bax bu şəkil də çox qəşəngdir. Yəni tam istədiyim paltar. Yəni də onun çox qəşəng əlcəklər. Burada özümü çəkmişəm. Sonra burada da özümü çəkmişəm. Və burada da bir iki də mahnı yazmışam. İşte bu qədər. Videom bu qədər idi. Like atıp abone olmağı unutmayın. Sağ olun.